Salam əziz dostlar. Bu Qaynaq Təlim Mərkəzində bizim işlətdiyimiz bu Argon qaynağında hesab markalı məftildir. 12.60, 12.62, 12.64 bu markalardan istifadə edirik. İnşallah indi başlayırıq Argon qaynağına. Argon qaynağını bitirdik. Boruda örgənəndə 45 dərəcədə olmalıdır. Beynəlxalq səviyyədə, çünki beynəlxalq sertifikat verilirsə, beynəlxalq səviyyədə də örgənməlidir. Beynəlxalq səviyyədə borunun, yəni argon qaynağının qaynaq edilməsi belə 45 dərəcədə olur. Bu 6-cı dərəcəlidir. Əgər bunu eləyən tələbə bitirirsə buranı, 6-cı dərəcəli razıyad alır. Sağ olun, salamat qalın, növbəti videolarda görüşənə qədər.